Salam izləyicilər, hər birinizi xoş gördük. Mən Orcova Gülər, Fəstədis mərkəzinin riyazət müəllimiyəm. Bu gün sizinlə birlikdə meyvənin qurdulması məsələlərinin izahına baxacağıq. Lakin bu məsələlərin izahına başlamazdan öncə sizə bəzi məlumatlar vermək istəyirəm. Əgər siz də bizim onlayn və ayağın dərslərimizə qoşulmaq istəyirsinizsə, 055 527 25 99 menecer nömrəsinə yazaraq qeydiyyatdan keçə bilərsiniz. Həmçinin bizi Instagram səhifəmizdən də izləyə bilərsiniz. Instagram səhifəmizin adı miq altdan xətt festdir. Bir daha təkrarlayaram. miq altdan xətt festdir. İndi isə başlayaq suallarımızın izahına. 1-ci sual. 1-ci sualda deyilir ki 8 kq alça qurudulduqda 3 kq çəkisini itirir. Neçə kq alça götürmək lazımdır ki, 30 kq quru alça alınsın? Əvvəlcə gəlin birinci cümləyə diqqət edirək. 8 kq alçanı qurutanda 3 kq çəkisini itirir. Gəl nəvəlcə tapaq ki, 3 kq çəkisini itirsə, neçə kq quru alça alınacaq? 8 kq-dan çıxıram 3 kq-ı, bərabər olur 5 kq. Yəni 8 kq qurudanda 5 kq quru alçalınır. Bunu yazdıq. Yaxşı, bəs bizdən nəyi soruşur? Deyir, neçə kq götürmək, alça götürmək lazımdır ki, lazımdır ki, 30 kq quru alça alınsın. Burada tənasüb quracağıq. 8 kq alçadan, baxın, 5 kq quru alçalındı. Bəs yaxşı, neçə kq alça götürmək lazımdır? Bilmirəm. Deyirəm, x kq alça götürmək lazımdır ki, 30 kq quru alça alınsın. Bu formada həll edirik. İndi çarpaz bir-birinə vuraq. 5 vurulur x-a olar 5x bərabərdir. 8 vurulur 30-a, yazaq 8 vurulsun 30. Buradan 5x bərabərdir. 8 30-a vurduqda 240, x də bərabərdir 240-ı 5-ə böldükdə Düzgün cavab 48 kq alınmış olar. Yəni 48 kq alça götürmək lazımdır ki, 30 kq quru alça alınsın. Düzgün cavab olar C bəndi. Keçəy növbəti suala. 2-ci sual. Aha. Ərik qurudulduqda çəkisinin 1/4-ünü itirir. Nə qədər ərik götürmək lazımdır ki, 54 kq ərik quru qurusu alınsın? Baxın. Burda indi bizə hissə ilə verilib də. Deyir ərik qurudulanda 1/4 hissəsini itirir. 1/4 hissəsini itirirsə, neçə hissəsi qalır? Yəni quru meyvə kəlrəyi o neçə hissəni təşkil edir? Bunun üçün baxın 1 tamdan 1/4 hissəsini çıxmalıyıq, çünki bu 1/4-ünü itirir. Görək yerdə qalan hissə nə qədərdir? 1 tamı 4/4 olaraq yazsaq, kəsrə çevirdik çıxılsın 4də 1 bərabərdir. Məxrəclər eynidirsə məxrəc olduğu kimi qalır, sürətlər bir-birindən çıxılır. 4-1 olar 3. Deməli bu 4də 3 hissə bizdə Quru meyvənin qalan hissəsidir, hansı ki, ərik qur qurudulur, yerdə quru meyvə qalır. O bizdə təşkil edir 4/3 hissəsini. İndi bizə deyir, nə qədər ərik götürmək lazımdır ki, sonda 54 kq ərik qurusu alınsın. 54 kq bizdə elə bu 4/3 54 kq 4/3 hissəsini ifadə edir. Çünki 4/3 hissə quru meyvə qalır, həmçinin 54 kq quru meyvə qalır. Gəlin tapaq görək 4/3 hissəsi 4/3 hissəsi 54 olan ədəd hansıdır? 54 olan ədəd hansıdır? Biz bunu tapmalıyıq. Bu da bizdə deməli hissəsinə görə ədədin tapılma qaydasıdır. Yadımıza salaq, hissəsinə görə ədədin tapılma qaydasında necə idi? Bu ədədi surətə bölüb məxrəcə vurmaq lazımdı. Yəni tərsini eləyirdik. Adədimiz 54'dür. Surətdə 3 dayanıb, yəni 3-ə bölüb, məxrəcici isə 4 dayanıb, 4-ə vurmaq lazımdır. 54-ü 3-ə böldükdə 18, 18-i də 4-ə vurduqda düzgün cavab 72 kq alınmış olur. İkinci testdə doğru variant olur A bəndi. Keçə növbəti suala, 3-cü sual. 3-cü sualda deyilir: Meyvə qurdulduqda öz çəkisinin 5-də 2-sini itirir. Hər birində 30 qram quru meyvə olan 9 qab hazırlamaq üçün nə qədər meyvə götürmək lazımdır? İndi gəlin baxaq. Bundan əvvəlki olan testdəki kimi. Deyir meyvə qurulanda öz çəkisinin 5də 2-sini itirir. Yaxşı, 5də 2 hissəsini itirirsə, nə qədər hissəsi qalır? Meyvənin qalan o hissəsi quru meyvədir. Görək nə qədər qalır? Yenə 1 tamdan çıxırıq 5də 2-ni bərabər. 1 tamı yazırıq kəsr formasında, yəni 5də 5 çıxılsın 5də 2 bərabərdir. 5də beşdə 5-dən 5də beşdə 2-ni çıxanda düzgün cavab qalır 5də 3 hissə. Yəni yerdə qalan quru meyvə 5də 3 hissəni təşkil edir. İndi gəlin ikinci cümləni oxuyaq. İkinci cümlədə deyir: "Hər birində 30 qram quru meyvə olan 9 qab hazırlanır." Təsəvvür edin ki, bu formada belə qablar var 9 dənə və hər birində 30 qram quru meyvə var. Onda mən soruşsam ki, cəmi neçə qram quru meyvə olmuş olacaq? Sadəcə 9-u 30-a vurmaq lazımdır. Baxın, 9 dənə qabdır və hər birində 30 qramdır. Deməli, cəmi neçə qram quru meyvə istəyir? 270 qram quru meyvə alılmasını istəyir. İndi gəlin özümüzə sual verək. 270 qram quru meyvə almaq üçün nə qədər meyvə götürmək lazımdır? Yenə Hissəsinə görə ədəd tapıram. Çünki tapmalıyam ki, 5/3 hissəsi 270 qram olan ədəd hansıdır? Bunun üçün 270-i yenə surətə bölüb məxrəcə vururuq. Bu qaydanı, yəni hissəsinə görə ədədin tapılma qaydasını ədədin hissəsi tapılma qaydəsi ilə qarışdırmayın. 270-i 3-ə böldükdə 90, 90-ı da 5-ə vurduqda düzgün cavab 450 qram alınmış olacaq. Testimizin doğru variantı olur D bəndi. Keçəy növbəti suala 4-cü sual. 4-cü sualda deyilir. Meyvə qurdularkən çəkisinin 1/9 hissəsini itirir. 72 kq quru meyvə almaq üçün neçə kq meyvə lazımdır? Əgər bu meyvə qurdulanda çəkisinin 1/9 hissəsini itirirsə, nə qədər hissəsi qalır? Birinci bunu tapın. Yenə 1 tamdan çıxırıq 9da 1-i. 1 Bir tamı kəsrə çevirsək 9da 9 yazırıq, çıxılsın 9da 1 bərabərdir. Məxrəclər eynidir, məxrəc olduğu kimi qalır. Sadəcə surətləri, yəni 9dan 1-i çıxırıq, olar 9da 8 hissə. Bu qalan hissədir. Yəni qalan quru meyvə 9da 8 hissəni təşkil edir. İndi baxaq, bizə lazımdır ki 72 kq quru meyvə alınsın. Yenə hissəsinə görə ədəd tapıram. Yəni tapmalıyam ki, 9-da 8 hissəsi 72 kq olan ədəd hansıdır? 72-ni 8-ə bölüb 9-a vurmalı. Yəni surətə bölürəm, məxrəcə vururam. 72-ni 8-ə böləndə 9, 9-u da 9-a vuranda düzgün cavab 81 kq alınmış olur. Yəni testimizin doğru cavabı olur A bəndi. Keçək növbəti suala. Deməli 5-ci sualda deyilir. 7 kq alça qurudularkən 2 kq itir. 35 kq alçadan neçə kq alça qurusu alınar? İndi 7 kq alçanın 2 kq-ı itirsə, nə qədəri qalır? Yəni o quru meyvə neçə kq olur? Bunun üçün 7 kq-dan çıxırıq 2 kq-ı, bərabər olur 5 kq-a. Yəni bu 5 kq quru meyvə qalan hissəsidir. İndi gəlin yazaq. 7 kq alçadan 5 kq quru meyvə alındı. Bəs 35 kq alçadan, indi burada meyvənin özünü verir bizə. 35 kq alçadan deyir neçə kq alça quru salınacaq, bilmirəm. Deyirəm ki, x kq Yenə çarpaz şəkildə vursaq 7x-a vurulur. O, 7x bərabərdir 35 də 5-ə vurulur. 35 vurulsun 5. Buradan 7x bərabərdir 35-i 5-ə vuranda 175. x də bərabərdir x-i tapmaq üçün 175-i 7-yə bölməliyik. Cavab edir 25 kq. Və 25 kq burada testimizin doğru variantı olur B bəndi. Bu da bizim Sonuncu sualımızın izahı idi və sizin üçün burada belə bir tapşırıq var. Tapşırıqda deyilir: 20 kq çay qurudulduqda 5 kq çəkisini itirir. Nə qədər çay götürmək lazımdır ki, 18 kq quru çay alınsın. Doğru cavabı tapıb rəylər bölməsində qeyd edə bilərsiniz. Bugünkü suallarımızın izahı haqqında bu qədər. Bir daha xatırlatmaq istəyirəm ki, əgər siz də bizim onlayn və əyan dərslərimizə qoşulmaq istəyirsinizsə, 055 527 25 99 menecer nömrəsini yazaraq getdiyətdən keçə bilərsiniz. Həmçinin bizi Instagram səhifəmizdən də izləyə bilərsiniz. Instagram səhifəmizin adı miq altdan xətt festdir. Bir daha təkrarlayaram miq altdan xətt festdir. Videonu bəyənməyə və kanalımıza abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.